Bura Talış kəndidir. Kənd ərazisində əsas yoldan kənara çıxmaq olmaz. Çünki hər tərəf minalanıb. Bu, insan həyatı üçün böyük təhlükə yaradır. Əl-Cəzirə kanalının Tərtərin Talış kəndindən hazırladığı reportaj belə başlayır. Reportyor bildirir ki, Azərbaycan 2020-ci ildə 44 gün ərzində Qarabağı erməni işğalından azad edib. Sujetin davamında Ermənistanın işğal dövründə törətdiyi müharibə cinayətləri tamaşaçıların diqqətinə çatdırılır. Jurnalist dağıdılan evlər barədə məlumat verir. Kənddə həyatın dayandığını qeyd edir. Talış kəndində evlər dağıdılıb. Burada yaşamağa yararlı yer görmək mümkün deyil. Yollar kimi kəndin daxili də minalanıb. Ona görə də evlərə yaxınlaşmaq mümkün deyil. Reportajın davamında Əl-Cəzirə əməkdaşları Ağıllı Kənd layihəsinin həyata keçirildiyi Zəngilanın Ağalı kəndi barədə məlumat verirlər. Bildirilir ki, yeni salınan kənddə 200-ə yaxın ev tikilib. Evlər günəş panelləri və digər ağıllı sistemlərlə təchiz olunub. Sujetdə 30 ildən sonra doğma yurduna qayıdan Ağalı kənd sakininin təəssüratlarına da yer verilib. Daily Sabah portalının böyük qayıdışla bağlı dərc etdiyi yazıda müharibədən sonra qısa müddətdə ilk ailələrin Zəngilanın Ağalı kəndinə köçürüldüyü vurğulanır. 2023-cü ilin sonuna dək Zəngilanda daha 3 ağıllı kəndin tikiləcəyi qeyd olunur. Xarici media qurumlarının Qarabağ və Şərqi Zəngəzurla bağlı hazırladıkları materiallar mühüm əhəmiyyət kəsb edir. Çünki belə reportajlar həqiqətləri, ermənilərin törətdiyi vəhşilikləri dünya ictimaiyyətinə çatdırmaqla yanaşı, həm də yenidən qurma işlərinin fonunda Azərbaycanın regionda böyük iqtisadi gücə malik olduğunu göstərir. Sabir Bilalov, Zahir Hüseynov, Az TV Xəbər.